Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Kət yerində yaşadınsa gərək səhərdən qalxıb zəhmət çəkəsin. Hələ bir günümüz boş olmayıb. Gəx otdayıq, gəx tutdayıq. Doşab çıxar, araq çək, kompot, mürəbbə. İndi də alça sezonu başlayıb. Keçən il avqust ayının sonlarında pörtləmə işinə baxırdıq. Bu alçadan çox idi, ancaq çırtma eləmişdik. Bəyin geç qabağa. Azadalın alçası deyirik buna. Kəndimizdə rəhmətli Azadalı kişi yaxşı bağ salıb, at çıxadıb. Bu alçanı da ilk dəfə o gətirir buna görə. Ayhanla səhərdən çalışırıq. Anca bərabər, kanca bərabər. Elə deyir türklər. Dünən otdaydıq, bugün alçaları çırpmışam. Cezmə tökülənlərdən əlavə, cezmin kənarındakıları da Ayhan yığıb. Bir yekə teşt. Ayhan, o yekə qab var, ona teşt deyirlər. O bilər təhnət. Bir teş, üç, dörd təhnə. İki dənəsini Ayhan təmizləyib, yarpaqdan, saplaqdan ayırıb. Biraz dincəlir, deyirəm, mənim özümün də dincəlməyə ehtiyacım var. Başımı qoydum yastığa, yuxu tutdu. Ancaq bunu tezləşdirməliyik. Bugün bunu eləməsək, sabah tut çırpa bilməliyik. Axşamla möhkəm külək əsdi, tutlarımızı tökdü yerə. Günün üstü vaxt pörtləməliyik ki, biraz qurumağa meyilli olsun. Axşam tərəf eləsək, çox yaxşı olar. Gün suyun üzündən qurutmasa, qara olar. Başda görə, dənələrin atma, seçirsən, qırmızı yanaqları, al yanaqları bir təhniyə, biraz şalları bir təhniyə, xaraplarında o birinə. Xaraplarını da atmayacaq. Burada alçamızın dibinə tökülüb, onları da toplayıb, yuyub, alma ilə, əri ilə, hansı yetkin meyvə var qarışdırıb, qızqırdıb, sirkədən, çaxırdan eləyəcək. Bizdə adət deyil nəyisə xarab eləmək. Nə qədər istəyirsən ye, istəyirsən ilə pay ver, saat ancaq bir dənəsini xarab eləmə. Ancaq bu ənənə deyəsən Ayhan xoşuna gəlmir. Yorğun kimi görsənirsən. Saçında mübarəkdir. Dünən telli bir çəkli olan adam bugün birinə, iki ilə qıxdırmışsan başı. Tərtəmiz. Başın qabağında da saman yolu qalaktikasına oxşayan bir dənə qollar var. Dörd dənə qoldu. Mənə tərəf baxan Orion bürcüdür. Orion qoludur. Biz də o qolun laf kənarındayıq. Ayhan biraz tezləşdir. Mən söhbət elədikdə sən də tez-tez axıda yıx, təhniyə keçən, Fuad, Aqil, Sadiq, sən yazında da yarışır dost. O başqa cür alçaydı. Almaxara deyirlər ona. Saralı var, vəziralı var, axtalı var. Bu da olsun Azadalı alı. Elə Azadalın adında da alı var axırında. Teşdimiz 50 kilolar. Hamısı bir yerdə 100 kilo. 20 manatdan satsaq, telefona daha da yaxınlaşırsan. 100 manat buradan çıxdı. Daha nə istəyirsən? Qurudub kilosunu 6-7 manatdan satsaq, yenə eyni şey olacaq. Yaşına müqabil, qurusunda da eyni qiyməti tətbiq eləyəcək. 6-ya bir çıxar məncə. Susqun olma, biraz tez elə. Bax, gedir, hava da çox sərindir bugün, mən üşüyürəm. Nə axtarsan, bir tərəfdən nə gəldi götür. Bildim, birinci alyanxalarını axtarsan ki, mən təhnədə çəkim ki, necə alsadı. 5 dənəsini qoy bura. 5 dənə elə olsun ki, ulduz yaratsın.
Ne oldu? Birini de ortaya. Geçe bir tanesini. Tezle vahşetti. Vahşetti 5 tanesini ver bana. Yine piramit yarat demedi mi? Biraz turşa şirin alsadı. Alsayla aslında turş demekti. Turşu olur. Ancak tam yetkinleşende şirinleşir. Onda da ele gelmiş. Ağaçtan çırpırsan yere cezime düştüğü pardaklanır. Hem cezimi batırır hem yapışır yere. Elə əsl vaxtıdır. Yanağı allandısa dərirsən. Dərirsən lap çırpırsan hələ. Ancaq tam yetişsə bir-bir dərməlisən. Yetişmiş meyvələri olan alçanın üstünə çıxanda da qanadına toxunan kimi hamısı sökülür, ələnir yerə. Bir dənəsini ye. Yedim ben başlıyorum. Yox, mən görmədim sən necə yeyirsən. Giyin. Yes sifəsindəki ifadəni görüm. Turşuya yiyəndə niyə göz qıyılır? Ne? Bilmirəm də səndən soruşuram, niyə qıyılır? Kaçak beden korkur diye düzmemiş. Bəzən bəhanə eləmək üçün göz vuracaydın bir nəfərə, alça yeyirsən ki, güya alçadan gözün elə qıyıldı. Başı ocağda belə hadisə. Məşrubat eləmişdi. Galiba şəkər az. Sən bu alçanı çox istəyirdin. Bunu çırtmalıyırdı. Bir alçanı çırtırdılar. 8-9 yerə bölüb duzlayıb sonra qaynadırdılar. Ancaq quruyandan sonra o qədər dərtli olmur o. Bu eli yoxlayaq görək pörtlənməsi necə olacaq. Keçən əldən vəziralımız var. Başqa bir qəhvəyi rəngə çalan alça vardı. Ona hər il tez pörtləyirdik. Dənədən ayrılmırdı. Keçən il başımız qarışdı, biraz yubandıq. Vaxtı elə sentyabrın 10-15 imiş. Necə gözəl olurdu. Plovun üzünə istifadə eləməyə çox yaxşıdır. Gedib bazardan 100 qramın 2-3 manatı alırıq. Gözümüzə gəlmir, elə bilirik ki, ucuzdur. Ancaq kilo ilə olanda 20-30 manat. Ancaq biz elə qiymət kəsməyəcəyik 6-7-8 manat. 5-6 kilo özümüzə 10 kilo da satdıq. Başqa bir alça da vardı. Keçən onu da toplayıb lavaş eləmişdik. Yetkin alçanı əzib, teştə qaynadıb, sonra qablara tökürdük. Nazik lavaş çörək şəklində, adı da oradan qalıb lavaşa. Qaynadanda teştinə duz da atırdıq ki, xarab olmasın, dadı da onda yaxşı olur. Birbaşa qaynadıb lavaşı eləsən heç yaxşı olmaz, məncə ərpiyər. Hələ çoxdur bir neçə ilin ondan istifadə eləyəcək. O alça bu il gətirməyib. Ayhan qaçma. Heç qaçıb eləmə. Video qutarandan sonra yarış düşəcək. Bax, sənə bir nafarnik yoxdur ki, yarışasan. Məcburən özüm yarışmalıyam. Getmə, gəl bura. Həyətdə zəmi bir ağac idi. Pöhrə verdi, bu tərəfə gəldi. Mən də pöhrələrdən çıxardım, həyətin başqa yerlərində əkdim. Çox tez artan ağaçdı. Yerimin bir sinəm olduysa, səfərdən laf qonşunun həyətinə də atlayacaq. Ancaq şərək onda qonşunun həyətində şey ağac iddia eləməyəsin də, bizim elə qonşularımız var. Ağaçları pöhrə verib bizim həyətin ortasında gəlsələr belə deyirlər bizimkidir. Ayın 20-sində çırptığımız tutları sərdi yarların üstündə qurudular, onları topladıq, növbə alçalarındır. Sabah bir tərəfinə yenə tut sərəcək. Salamat qalın, hörmətli izləyicilər. Ayhan qaçıb getməmiş. Mən onu işə cəlb eləyim. Uşağı da çox yormuşuq, düzdür. Biz də uşaq vaxtı çox əziyyət çəkmişik. Ancaq bəzən
İstesellədiyimiz bütün nimətlərdən heç qazancı eləyə bilməmişik. Əziyyət çəkməyə bizə qalıb. Salamat qalın.